Bir neçə nəfər gəldi İmam Sadiq əleyhissalamın yanına, soruşdular ki, Yəbnə Rəsulillah, bu Mehdi ki siz deyirsiniz, xəbər vermişsiniz ki, gələcək və yer üzünü açıq-aşkar ədalətlə dolduracaq. Sualımız budur ki, qeybət dövründə onun qeybdə olan vaxtı şiələrin vəzifələri nədən ibarətdir? İmam Sadiq əleyhissalam bir müxtəsər cümlə buyurur. İmam buyurdu, belə bir zamanda, imamın qeybdə olduğu bir zamanda şiənin vəzifəsi budur ki, təqva əldə eləsin. Çünki təqvası olmayan heç bir ictimai işi də görə bilməz, heç bir dini işi də görə bilməz, heç bir imam zaman istəyən heç bir işi görə bilməyəcək, çünki təqvası yoxdur. Və arxasıca buyurur, öz dinindən möhkəm yapışsın. İki dənə qısa tapışırıq. Ki, intizar əhli qeybət dövründə təqvalı olsun və öz dinindən möhkəm yapışsın. İki əməl. Böyük alimlərimizdən Feyz Kaşani, ki, çox əzəmətli insan olub. Feyz Kaşani buyurur, din deyəndə nə nəzərdə tutur İmam Sadiq? Buyurur, dinindən möhkəm yapışsın. Din yəni nə? Buyurur, bütün o şeylər ki, peyğəmbərlər Allah tərəfindən gətiriblər, din yəni bu. Bütün dini təlimlər, peyğəmbərlərin, imamların ki, bu üç kəlamda toplanıb ki, Feyz Kaşani bunu üç dənə kəlamda bizim üçün izah edir. Yəni, bunu ki, deyirəm, dördüncüsü ola bilməz. Dörd yoxdur, üç dənənin içindədir. Buyurur əqidə, əməl və tərk. Allahı tanımaq istəyirsən, peyğəmbəri tanımaq istəyirsən, Peyğəmbərlərin ismətini, qəbr məsələsi, bərzəx məsələsi, axirət məsələsi, istənilən bir mövzu. Bunlar hamısı əqidə mövzusunun içindədir. Əqidə düzələndən sonra ki, bir insanın birinci əqidəsi düzəlməlidir. Nəinki birinci əxlaq. Əqidəsi düz və möhkəm olmayan insanın əxlaqı riyakarlıqdır. O əxlaq deyil, o riyadır. O, mənfi bir şeyin üstündən pərdə asmaqdır. Onun batinində yenə də həmin mənfi şey durub. Əxlaqlı olmaq üçün necə eləyək əxlaqımız yaxşı olsun? Allahı tanımaq lazımdır. Əqidəvi möhkəm olmaq lazımdır. Əqidədə problem var, əqidədə boşluq var ki, əxlaqlı ola bilmirik. Məsələn, nümunə deyim sizin üçün. Məsələn, bir nəfər riyakardır. Adət eləyib özünü kiməsə göstərsin. Adəti budur ki, əməllərimi kiməsə göstərmək, kiməsə gözünə girmək üçün eləyim. Necə düzəltsin? Bunun xəstəliyi hardadır ki, bu riya eləyir? Əxlaqdadır, əxlaqında problem var? Yox, bunun əqidəsində problem var. Bu adamın əqidəsində problem var ki, özünü Allahdan başqasına göstərmək istəyir. Əgər insan Allahı olduğu kimi tanısaydı, ehtiyac bilməzdi, özü kimi naqis, möhtac, heç nədən yaranan bir varlığa gedib özünü göstərsin. Demək, bunun riyasının müalicəsi hardadır? Əqidədə. Geçsin əqidəsini düzəltsin. Əqidə düzəldi, sonra əməl gəlir. Yəni, mən baxmalıyam ki, mənim vəzifəm nədir? Neyniyim? Bütün vaciblər, müstəhəblər, bəyənilən işlər, bəyənilməyən işlər, namaz, oruc, Məşəd ziyarəti, Kərbəla ziyarəti, yaxşı işlər görmək, ehsan vermək, hər nə varsa, bütün xeyirlər əməl kəlməsinin altındadır. Bütün pis əxlaq, zülm, bütün o şeylər ki, biz eləməliyik və yaxud eləməməliyik. Hamısı əməlin içindədir. Əqidə, əqidədən sonra, əqidə düzələndən sonra düzgün əməl və əməl eləyəndən sonra tərk. Sən hər şeyi eləməli deyilsən. Mövzu əgər eləməyə gəlib çatanda baxıb görsün, yox, bəzi şeylər var, sən eləməməlisən. O tərkdir artıq. Bu dinin təfsiridir. Din yəni bu. Qeybət dövründə gərək dinindən möhkəm yapışasan.